Merhaba, selam herkese. Bugünkü dersimiz yeni 5. sınıf dersliğindendir. Unit 1, Lesson Speaking, bölme 1, ders danışma. Giving personal information, şahsi malumat vermek, yani şahsi malumatınızı paylaşmak. Exercise 1, tapşırık 1. Look at the image, şekle bakın. The dialogue is about, diyalog hakkındadır. Biz şəklə baxan kimi dialogun artıq rəqs haqqında olduğunu bilirik. Bu zaman bizə dance və music variantları verib, amma biz dance sözünü seçirik. Daha sonra exercise 2, tapşırıq 2. Read and listen to Alice and Audrey. Alice və Audrey haqqında oxuyub və dinləyin. Biz ilk öncə dinləyək, daha sonra birlikdə tərcümə edək. Hi, I'm Alice. What's your name? I'm Audrey. How old are you? I'm 12. Me too. You're great. Oh, really? Thanks. Ballet is my favorite activity. Yes, it's cool. Let's text. What's your phone number? It's 555-5436. Thanks. İndi isə gəlin tərcümə edək. Hi, I am Alice. Salam, mən Alice-əm. What's your name? Sənin adın nədir? I am Audrey. Mən Audrey-əm. How old are you? Neçə yaşın var? I am 12. 12 yaşım var. Me too. Mənim də. You are great. Sən əlasan. Oh, really? Thanks. Doğrudan? Teşekkürler. Ballet is my favorite activity. Ballet mənim sevimli fəaliyyətimdir. Yes, it is cool. Bəli, əladır. Let's text. What's your phone number? Gəl yazaq. Sənin əlaqə nömrən nədir? It is 555-5436. 555-5436. Thanks. Teşekkürler. Bu formada uşaqlar bizə verilib. Daha sonra Living English, İngilis dili ilə yaşamaq. Complete the mini dialogues with the expression below. Aşağıda verilən ifadələrlə dialogu tamamlayın. Eyni dialogdur. Biz sadəcə bizə verilən ifadələrə tamamlayırıq. You are great. Sən mükəmməlsən, əlasan. Me too. Məndə həmçinin. Let's text. Gəlin qeyd edək. How old are you? Neçə yaşım var? I am 11. Mənim 11 yaşım var. Digərini qoymaq üçün uşaqlar mən də həmçinin. Bu zaman biz me too yerləşdiririk. Daha sonra, what's your phone number? Əlaqə nömrən nədir? It is 555-9867. 555-9867. Okay. Let's text. Yəni, ikinci boşluğa let's text qoyuruq. Ballet is my favorite activity. Ballet mənim sevimli fəaliyyətimdir. You are great. Sən mükəmməlsən. Oh, really? Thanks. Həqiqətən, təşəkkürlər. Belə uşaqlar, sizə rahat olması üçün üçüncü tapşırıq qeyd etdim. Exercise 4, tapşırıq 4. Listen and repeat the expression. Dinləyin və ifadələri təkrar edin. Yəni, uşaqlar, biz dinləməni dinləyib, daha sonra ifadələri birlikdə təkrar edək. You're great. Me too. Let's text. Yəni, uşaqlar, burada bizə verilən ifadələr var. Üçüncü tapşırıqda onları yenidən təkrar etməyimiz istənilir. You are great. Sən əlasan. Me too. Mən də həmçinin. Let's text. Gəlin qeyd edək bu formada. Pronunciation, səsləndirmə. Burada biz 9-cu dinləməni dinləyib, daha sonra təkrar edəcək. Ooh. Me too. Yes, it's cool. Burada uşaqlar qoşa O-nun uzun U səsi verdiyi səslənir. Me too. Yes, it is cool. Yəni, bu formada səslənməni bildirir. Exercise 6, tapşırıq
6. Listen to the dialogue again. Diyalogu yeniden dinleyin. Then practice with your partner. Daha sonra yoldaşınızla məşq edin. Yəni uşaqlar diyalogu dinləyirsə, sonra yoldaşınla bunu diyalog formada səsləndirirsiniz. Bir növ rollu oyunda deyə bilərik. Exercise 7, tapşırıq 7. Role play a new dialogue. Yeni diyalogda canlandırın. Follow the steps. Bu addımları izləyin. Yəni, biz diyalogu necə canlandırmağımızın addımlarını izləməyimiz istənilir. Change the words in blue to write a new dialogue in your notebook. Uşaqlar, qeyd dəftərinizdə mavi sözləri dəyişərək yeni diyalog qurmağınız istənilir. Yəni, bizə mavi sözləri yerinə ad var. Burada uşaqlar fəaliyyət var, yəni sevdiyiniz fəaliyyət, əlaqə nömrəsi var, yaş var. Bunları dəyişərək öz yaşınıza, sinif yoldaşınızın yaşını qoya bilərsiniz. Practice your dialogue with a partner. Öz diyalogunuzu yoldaşınızdan məşq edin, yəni canlandırın. Present your dialogue to the class və öz diyalogunuzu sinifə təqdimat edin, yəni sinifin qarşısında çıxış edin. Bu formada olacaq, yəni diyalogu etap-etap bizə izah edir. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rə bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.